Atamın, atamın əmin nəvəsi, atamın əmin nəvəsi, səndə ulduz həvəsi. Atamın əmin nəvəsi, səndə ulduz həvəsi, ulduzlara çıxərsən, qaranlığı yıxərsən, əsil insan oğlusən, məhəbbətlə dolusən. Fikrində eşq axuru, fikrində eşq axuru, canlara eşq yaxuru. Atan alim Mirzadu, qalıb duyaqçu adu. Mərəfət kərizi fikrində axuru, ay gecələr sənə həmid baxuru. Mərəfət kərizi fikrində axuru, ay gecələr sənə həmid baxuru. İkimiz biz boy-boy böyüdük, ikimiz biz boy-boy böyüdük, şiirlərlə, filmlərlə öyüdük, canvin olduq, at mindik, uçduq, ulduz, zu dindik. Səməd kimin küçələrdə danışdıq, Səməd kimin küçələrdə danışdıq, tarzan olduq, ağaçlara darışdıq. Qufranısən, anam dayı nəvəsi, Qufranısən, anam dayı nəvəsi, fikrində var, min bulbulun nəğməsi. Qufranısən, anam dayı nəvəsi, fikrində var, min bulbulun nəğməsi. Məramında hələ kəriz axuru, məramında hələ kəriz axuru, ay gülürü göydən sənə baxuru. Edərik iftixar, biz sənə həmid mühəndis. Edərik iftixar biz sənə həmid mühəndis. Sarayvu Pərviz Məhəmmədi Fərbərdinin 15.400. Atamın, atamın əmin nəvəsi, atamın əmin nəvəsi, səndə ulduz həvəsi. Atamın əmin nəvəsi, səndə ulduz həvəsi.